Rusiya hökumətinin təşəbbüsü ilə Azərbaycan Qızıl Aypara Cəmiyyəti və Rusiya Qızıl Xaç Cəmiyyətinin birgə əməkdaşlıq memorandumuna əsasən Azərbaycanın Qarabağ İqtisadi rayonunda yaşayan erməni sakinlərinin ərzağa olan ehtiyaclarının qarşılanması məqsədi ilə Rusiya Qırmızı Xaç Cəmiyyəti tərəfindən göndərilən humanitar yük artıq Ağdamdan Xankəndiyə yola düşüb. Ərzaq və qeyri-ərzaq məhsulları yüklənmiş tır Rusiya sülh məramlarının postundan Əsgəran Xankəndi istiqamətinə keçib. Yükün Ağdam Xankəndi yolu ilə Qarabağda yaşayan erməni əsirli şəxslərə çatdırılması nəzərdə tutulur. Azərbaycanın burada istədiyi əsas məsələ Laçında nəzarət buraxışı məntəqəsinin Ermənistan-Azərbaycan gömrük postundan çevrilməsidir və məhz bu proses sonrasında Azərbaycanın da Azərbaycan qanunvericiliyi uyğun olaraq Ermənistan və digər humanitar yüklərin də Xankəndiyə girişinə icazə verə bilər. Amma təbii ki, bütün bunlar qanunvericiliyi əsasında baş verməlidir. O ki, qaldı Rusiyanın göndərdiyi humanitar yüklərə, ümumiyyətlə Azərbaycanın Rusiyanın göndərdiyi humanitar yükləri qəbul edib, Fransa və Ermənistanın göndərdiyi yükləri qəbul etməməsinin subyektiv səbəbləri var. Ən önəmlisi də bu Rusiya və Azərbaycan arasında imzalanmış memorandum əsasında icra edilir və Rusiya tərəfi humanitar yüklərə göndərmədən qabaq rəsmi Bakıda müvafiq danışıqlar aparıb və razılıq alıb. Amma nə Fransa, nə də Ermənistan bənzər formada Azərbaycana müraciət etmədən, razılıq əldə edilmədən əmrvari şəkildə gətirib Laçın yolunun qarşı tərəfində humanitar yükləri saxladı və rəsmi Bakıda buna görə həmin yükləri buraxmadı. Hesab etmək olar ki, bu çox müsbət bir hadisədir və 30 il sonra faktiki olaraq bu yol yenidən fəaliyyətə başlayır. Mümkündür ki, Rusiya humanitar yüklərindən sonra Azərbaycanın özünü də göndərdiyi Qızıl Aypara Cəmiyyəti vasitəsilə göndəriləcək humanitar yüklər də məhz Ağdam Əsgəran Xankəndi yolu vasitəsilə daşınacaqdır və yekunda Laçın yolunda sərhəd buraxılış məntəqəsi qurulduqdan sonra yolun istismara verilməsi yenidən baş verəcək. Xatırladaq ki, Rusiya Qızıl Xaç Cəmiyyəti tərəfindən göndərilən humanitar yük Xankəndinə keçmək üçün sentyabrın 9-undan Bərdədə gözləyirdi. Onu da qeyd edək ki, Ağdam Xankəndi yolu ilə aparılan yardım artıq Xankəndidəki ermənilərə çatdırılıb. Elçin Əsəd, Qafqaz TV üçün.